Bizisdə Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibətilə keçiriləcək kickboks turniri keçiriləcək. Yığıma komandamızın üzvləri yarışa səylə hazırlaşır. İdmançılarımız yerli kickboksçulara qarşı döyüşəcəklər. Şimali Afrika ölkəsinə yollanacaq nümayəndə heyətinə Milli Məclisin sədri müavini, Azərbaycan Kickboxing Federasiyasının fəxri prezidenti Adil Əliyev rəfərlik edəcək. Həmçinin Federasiyanın prezidenti Olxan Əliyev və birinci vitse prezidenti Ramal Aslanov da komanda ilə birgə səfərdə iştirak edəcəklər. Döyüşlər 9 çəki dərəcəsində keçiriləcək. Kickboksçularımız Baş məşçi Elşən Əbdülrəhimov və məşçi İkməd Alçiyevin rəhbərliyi ilə hazırlığı davam etdirir. İndi üçün məşqlər son prosesə gəlib, məşqlərdə son prosesə texniki hazırlıqlar gedir, hissiyatda, hissiyatda hazırlıq gedir və bu yarışdan bu yarış hazırlığıdan qabaq seçmə döyüşləri oldu. Həmin döyüşlərdə seçilən idmançılar bu yarışa çal bunu bular. Bu yarışların hamısı məqsədi noyabr arında, ayında keçiləcək böyüklüklər arası dünya çempionatına hazırlıq məqsədi daşıyır və idmançılarımız ən döyüş sınağı isə sentyabr ayında Azərbaycan çempionatında verəcəklər. Orda heyət təyin olunacaq və idmançılar dünya çempionatında heyətin müəyyəni olacaq. 67 kq çəki dərəcəsində bu yarışda ölkəmizi təmsil eləyəcəm. Yarışa yaxşı hazırlaşmışam, özümə güvənirəm, arxeyinə inşallah. Komanda olaraq da Hazırlıq səviyyəmiz təlim məşq toplantımız yaxşı keçib. Komandamız yarışa tam hazırdır. İnşallah inanıram ki ölkəmizi layiqindəsinə bu yarışda təmsil eləyəcəyik. Turnir iyunun 11-də keçiriləcək. Xatırladaq ki, daha əvvəl Ulu Öndər Əliyev kuboku yarışları Azərbaycan, Rusiya, Avstriya, Qırğızistan, Cənubi Afrika Respublikası, Almaniya və digər ölkələrdə təşkil olunub.